qadınları cins istismara məruz qoyan şəxsə hökm oxunub. Daxili İşlər Nazirliyindən APA-ya verilən xəbərə görə, İnsan Əlverinə Qarşı Mübarizə Baş İdarəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Azərbaycan Respublikası vətəndaşı olan qadınları Türkiyə Respublikasında yüksək məvacibli işə düzəldəcəyi adı ilə aldadaraq Antalya şəhərinə aparıb orada cinsi istismara məruz qoymaqda şübhəli bilinən Sumqayıt şəhərində yaşayan Ülviyə Həsənova tutulub. Faktla bağlı başlanılmış cinayət işi üzrə istintaq yekunlaşaraq materiallar baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmənin hökmünə əsasən Həsənova Cinayət Məcəlləsinin 144.1.2.1, 144.1.2.2 və 144.2.4.1 və 144.3.4. Maddələri ilə təqsirli bilinərək 8 il 3 ay müddətinə azadlıqdan məhrum edilib.